gözlənilən övlad ailənin ilki və yeganə oğul övladı. Söhbət 19 il ömür sürüb Ağdərə Suqovuşan istiqamətində döyüşlərdə şəhid olmuş Səfər Həsənovdan gedir. Əslən Neftçalanın Xıllı qəsəbəsindən olan Səfəri doğmaları ilə birlikdə anmışıq. Özüm kimi evlat edeyim. Mənə nə, heç bir şey. Yani 18 yaşında böyüktüm onu, mənə bir ziyan vurmadı. Ailə canlıydı, vətənpərvəriydi. Pozitiv uşağıydı, belki de hiss edirsiniz şəkillərindən. Biz istəmədik uşaq çətinlik çəksin. Biz ancaq onu pozitiv ötürdük. Çünki 4 ildən sonra uşaq oldu, bağışlayıb. Oğlan tərəf sevindi, qız tərəf sevindi. Təsəffür edirsiniz, 4 ildən sonra bizə Allah səfəri verdi. Biz necə sevindik, onu göydəki Allah bilir, Tolka. İnsanlar bilməz. Hər istəyində çalışırdıq yerinə yetirək. Səfər dünyaya gələndən sonra Həsənovlar ailəsi Buzovna qəsəbəsinə köçür. Elə Səfər və özündən 4 yaş kiçik bacısı Nərgiz də burada böyüyür, burada orta məktəbə gedir. Hazırda ailənin yaşadığı Ramana qəsəbəsindəki mənzil isə Səfər şəhid olduqdan sonra hökumət tərəfindən onlara verilib. Səfərdən həqiqətən də mən danışmaqla doymuram. O uşağı elə bilmə, nə bilim, elə kəşf elədim, amma kəşf elədim, çox şirin bir bala idi. Tez də getdi əlimdən, 19 yaşına yaşdı ki. Belə vətən uğruna gələ düzdür. Amma siz edin, davamçıydı da. Davamçı, bəli. Allah bütün şəhidlərimizə həqiqətən rəhmət eləsin. Onların sayəsində mən hal-hazırda rahatça oturub sizlə üzbəyiz danışa bilirəm. Onların sayəsində də hal-hazırda iki dənə insanlar rahat yaşaya bilir. Axırıncı mən onu karantində görüşdüm, valla. Ondan sonra görə bilmədim, səhv elədim. Karbonacı düşdü ortaya, gedə bilmədim. O yaşayır. Gündə ziyarətində deyir, o yaşayır. Mən rəhmət deyə bilmirəm. Hər tərəfli yaxşı idi, yəni səfərin heç cür eybi yox idi. Ki, xatəbi mən onu yadıma salım, az ağlayım. Bir ana kimi düşünürəm ki, onun bir məni sözü qulaq asmayan momentini beynimə salım, az ağlayım. Elə momentini mən uşağını tapa bilmirəm. Disiplinalı uşaq idi. Rus sinifində oxuyurdu. Dərsdən sonra rəsmə qoymuşdum onu. Gördüm, evdə rəsim çəkir. Marağı var. Mən də apardım, qoydum dərsdən sonra rəsmə. Allahın belə parkına buraxmırdım ki, səfər siqaret çəkməyi öyrənər. Dərsdən sonra gedirdi rəsmə, rəsimdən sonra evə. Ailəsi Səfəri rəhim deyil, ürəyi açıq, mehriban biri kimi xatırlayır. Haqqında danışdıqları əhvalatlar bugün təkcə gözlərini yaşatmır, həm də üzlərini güldürür. Papası siveci balığı aldı. Bəs indi yadıma düşür, deyirəm, Allah öldürsün, mənə gəri aparıb buzovnağı dənizinə bıraxaq. Mənə dedi, davay bunu qoy, kloka aparaq buzovnağı dənizinə bıraxaq. Mən ürəyimdə dedim, şükür, ay Allah, belə balam var mənim. O bir misal var, söz deyir, xalqın uşağı. Deyirəm, cəmatın uşağı, deyirəm, mama davay pişir, verəyim. Bu deyir, qoy, kloka buzovnağı dənizinə bıraxaq. Güldüm, əlimdə çapaladı balıq. Balığa əl vurmadım kuxunada. Dedim, ana qurban, aparaq ya aparmağına, mən razı səndən. Bəs papı işdən gəlib deməyəcək, arvad sənə iri balıq verdim abiddə. O balığı neynəmirsən? Baxdı belə, mən də ona baxdım. Mənim əlim soydu artıq balığa, balığa yaxın gedmirəm. Uşaq bir an düşündü, dedi, hə, sən də düz deyirsən. Amma nə bilim, elə ikimiz də qəddarsız. Qayıtdı mənə belə cümlə dedi. O yadıma düşür, mən indi yanıram. Deyirəm ki, o balığı səfər kimi şəkilli kloka görərdim, qoyardım, heç kim görməzdi. Aparardım, elə bıraxardım buzovnağın dənizinə. Mən deyirəm, uşağın istəyini niyə həyata keçirtmədim. Sözüm əsl mənasında mükəmməl və möhtəşəm idi. Nəinki qardaş həqiqətən də əsl dostuydu. Yəni, dünyada, bəli, dünyada əsl, ilk güvəni biləcəyim insan idi təbii ki. Hətta bəlkə də belə biraz pis çıxar, amma yox, valideynlərimdən belə öncə əsl güvənə biləcəyim tək insan o idi mənə. Quzu nəvə, nətər nəvə idi. Gedim, əyğa dururdum, dirinə etsin, dedim su, ya çay, ya bu çıxı mən getirəcəm, elə balı idi. Şəlalə xanım deyir ki, səfərə görə həmişə narahat olub, onu qorumağa çalışıb. Sanki oğlunu hardasa bir təhlükə gözlədiyini hiss edib. İcazə verirsən, parkda gəzim, deyirdim, get. Neçə saat, deyirdim, bir saat.
Saata baxırdım, evdə divar saata. Düz bir saata, o da cibində telefona baxıb. Bir saata gəlirdi. Elə ki, Rus uşaqlar bunu çağırırdı, qapını döyürdü. Mama, sinif yoldaşlarım gəlib, qoyursan gedim gəzici. Dedim, ged gəz. Bir gün də dedi, sən məni niyə bıraxmırsan? Bir mən açıq deyə görüb. Dedim, ana qurban, qorxuram, hiç siqaret çəkmə öyrənərsən. Güldü, əlini belə elədi. Dedim, mama, onu heç kim məcbur adama verə bilməz ki, çək. İnsan özü istəməzsə məcbur. Dedim, doğrudan, dedi, doğru. Dedim, hə, onda ged gəz. Hər bir söhbətimiz bizim, yəni, necə deyim, unutmuram, yaşayır. Ben ne kadar dəfə salıram, o yaşayacak. Çerezden yuxuma girir, ay bala. Neyini çalışsam onun ruhunu şad edeyim. O kadar da valideynlerimiz bayra bırakmırdı. Tabii ki, bəzi qorxduqları üçün və yaxud da bəzi səbəblərə görə çox vaxtımız tabii ki, bir keçirdi. Yani oyunlarımız olub, kompüter oyunları və yaxud da belə bildiyimiz klasik əl oyunları, masaüstü oyunlar. Yani belə olub uşaqlığımız. Səfərin həm də gözəl əl qabiliyyəti olub, rəssamlıq qabiliyyəti olan gənc növbəti təhsilini də bu istiqamətdə alıb. Amma planları tamam başqa cür idi. Qardaşım bir neçə il rəsimlə məşğul oldu. Əl portretləri, dizaynerliyi və s. belə əl işləri var. Ondan sonra da mən də rəssamlıqla məşğul oluram. Liseyə qəbul oldu sonra. Düz uşaq kompüter sinifini istədi. Amma düşdü dekor sinifinə. Dekor sinifində 2 il oxudu, orada diplomunu aldı. Dedim, mama əsgər gedim gəlim, kompüter sinifinə girəcəm. Evdə kompüter xarab olanda özü düzəldirdi. YouTube'a girirdi, Rusca sual verirdi. Orada bir yaşlı kişi bunu başa salırdı. Bu da özü evin içində kompüteri remont edirdi. Əvvəl heç bir mənası olmayan cızmaqaralar, qeydlər səfərin şəhidliyindən sonra indi başqa məna kəsb edir. Ailəsinin gözündə onun məktəb, kollec dəftərləri öncə görənlik kimi qəbul edilir. Əgər bunları oxuyursunuzsa, deməli mən burada yoxam, sizi sevən səfər qeydi kimi. Maraqlı idi, ağıllı suallar verirdi mənə. Bir gün mənə o uşaq sual verdi, o sualın qabağında mən aciz qaldım, cavab verə bilmədim. Səfər elə bir balaydı. Bir gün mənə dedi, niyə üçün bu insanlar həm kinoda, həm real həyatda, mama, pula görə bir-birini qırır. Mən də güldüm. Deyir, axı bunun biri kağızdı, biri dəmirdi. Elə deyir, dedim, bəli, balam elədi. Sanki başqa bir uşaq idi, onun xalaları da deyir, bibiləri də. O səfər deyilə bil, bu dünyanın adamı deyirdi. Səfəri hərbi xidmətə yola salan ailəsi onu il yarım sonra yenidən həmin qapıdan içəri girən kimi xəyal edib. Amma ana ürəyi səbəbi bilinməyən narahatlıqla döyünür. Baxmayaraq ki, bunu hiss etdirməməyə çalışır. Təhlikdə danışdım, əsgər getmək istəyirsə, amma bu sözümə əmin yadıma düşür, sevinirəm. Mənə deyir, əlbəttə, mama, mən qız deyiləm ki. Əgər dayım oğlu deyir, Elçin getdi, xalam oğlu getdi, Əsəd getdi, Cavid getdi, mənim deyir, dayım oğlu getdi, xalam oğlu getdi, bəs mən niyə üçün gedməyim? Mən düşüb belə deyandım, dedim, hə, düz deyirsən. Xəzər rayonundan, Bayınkom komissarı, hərbi komissarı oradan hərbi xidmətə getdi, oktyabrın birində. Bir gün evde xidmət edirdim. Balıqayda karantində oldum. Sonra tərtəbə düşdüm. Muyubxun olduğuna göre onu sınavlara yazdılar. Minyesi biri gidip ders aldı, geldi. Bəzi insanlar bizə soyuqqanlı, soyuq qəlbli deyirlər. Çünki getdiyi gün heç təsəvvür edirsiniz ki, qucaqlayıb öpmədən dedim ki, getdi, onuz gələcək səndə. Yəni, sanki rahat idim ki, yani gedəcək, gələcək, klasik, necə deyim, elə bil ki, harası qonaq gedir, mütləq gələcək kimi his var idi təbii ki. Amma getdiyi günü idi, uşa evdəkilər onu aparırdılar. Getdiyi vaxtına az qalmışdı da. Gəldi, sadəcə qucaqladı ki, yox, yenə qucaqlayım, ürəyimdə qalmasın da, birdən nəsə olar falan dedi. Mən də gülərək zarafata saldım, çünki əsla aramızda elə üzgün bir şey olmamışdı və əsla heç birimiz düşünmürdük ki, nəsə olar, qayıtmaz. Ona görə də yəni, sağlaşmamız elə də böyük olmamışdı. Çox narahat idim evin içində. Elə ancaq dua edirdim də, beynimdə səfər idi. Toka xəbərləri izləyirdim. Başqa şeyim yox idi xəbərlər. Bir də beynimdə uşağa dua edirdim. Allah səfəri saxla, Azərbaycan əskərlərini saxla. Mən bir ilə, bir ay ilə bu sözü dedim evin içində. Səfər hərbi xidmətdə də seçilir. Snayper kursları keçən gənc sərras atışları ilə komandirlərinin sevimlisinə çevrilir. Snayperçi olub, dəqiq atıb, bəkər rəssamlıq da ona kömək edib belə dəqiq atışında.
Mən belə düşünürəm ki, rəssamlıq buna kömək edib, dəqiq atıb. Qəşək yerdə şəkillər çızıb, uşaqlar komandirə deyib səfər şəkildə çəkə bilir. Adını qoyublar snayperçi rəssam. Bir il, bir ay onu elə çağırıblar, snayperçi rəssam. Könüllüləri yoldaşım qarşıladı qızım, evdə qəbul elədim mən onları. Könüllülər dedi ki, bibisin oğluz 30 saniyə snayper açıb yığıb. Mən dedim, necə dedi, hə? Sonra onlar hətta gedəndən sonra yoldaşıma deyirəm, 30 saniyədədir, bir dəqiqədən baz deyir, hə? Bu uşaq 30 saniyə açıb yığıb, uşaqlar inanmayıb komandir. Qaçıb uşaqlar komandiri çağırıb, komandir gəlib görüb ki, səfər 30 saniyə yığıb. Müharibə günlərində cəbhə zonasına yaxın ərazidə xidmət edən övladlarından narahat olan ailə tez-tez onunla əlaqə saxlayır, necə olduğunu öyrənirlər. Səfər hər dəfə qeyd edir ki, onu ön xəttə buraxmırlar. Bir dəfə zəng eləmişdi, soruşdu, nəyinirsən? Dedim, xəbərlərə baxıram. Deyir, xəbərlərə niyə baxırsan? Dedim, Ağdamdasan, görüm orada vəziyyət necədir. Uşaq yenə güldü telefonda. Dedi ki, mama, onsuz elə jurnalistlərə biz xəbər veririk. Mən də dedim, hə, ana qurban, bilirəm, özümü qoru. Ondan qabaq ki, də tapşırdım ki, necə eləyirsən elə, mən heç nə bilmirəm, özümü qoru, mənə sağ-salamat gələcəm. Uşaq güldü, dedi, hə, yaxşı oldu. Bir ləzzət edir, müharibə atırlar da, biz də atırıq. Yemək içmək gəlib, qəşəyə saldıqlara, səfər bəriydi olanlara, bizə yaxşı baxırlar. Səfər növbəti telefon danışıqlarının birində döyüşə yola düşdüyünü deyərkən, ailəsi bu fikrə necə reaksiya verməli olduğunu bilmir. Şəlalə ana başa düşür ki, onun övladına uğur arzulamaqdan başqa yolu qalmayıb. Axırıncı dəfə eşitdiyim səsini, sevindim səfərin səsidir. Dedim, mama, mən bugün könüllülərdən gedirəm. Artıq heç nə ürəyim qırıldı, amma yalandan güldüm telefonda. İstədim ki, yenə o hiss elətdirməyim, bir oğlum var, canım ciyərim. Tez dedim, hə, qoqaş, nə yaxşı, içəri dürəyəm qırıldı. Amma telefonda dedim, hə, nə yaxşı, gedirsən, ged. Artıq deyirəm, sən haradasan, deyir, uca çıxmışam, maşının içindəyəm. Bir anlıq fikirləşdim, mən bu zoğuna, bu su qovşam. Mən buna hadiyim, gedmə. Əlim çatmır, bu biz ünüm yetmir. O, necə onu saxladacaq, nabırat orada mübahisə ola bilər. Ona görə dedim, qoqaş, yaxşı edirsən, Allah üstündə olsun. Hər incəliyəcəm soruşdu, inanırsan axırıncı sözündə, nə pişirmirsən? Dedim, lobya supu, içi boşdur, ət var, dedim, yox, içində ət də var. Güldü, hə, yaxşı eləmirsən. Bacı nə inir? Gedir hazırlığa, dedim, gedir. Hazırlığı özünü apar, dedi, mən də deyirəm, oldu baş üstə. Papa harada, deyirəm, papa işdə. İndi özün nə inirsən, dedim, həmişəki işimi görürəm. Yenə güldü, mama, deyir, istəyirəm ki, bir dənə sən telefonla gedməyəsən. Mən də dedim, ana qurban, sözüm qutardı. Dedi, hə, yaxşı onda, mən könüllülərlə gedirəm. Dedim, yaxşı oğlum, yaxşı eləyirsən. İnşallah, hər zəngini istəyirdim ki, ona nəsə pozitiv ötürüm. Xoş xəbər verim ki, orada dedim, uşağın ruhu qoy, yaxşı olsun. Sumamı qışda xoş qızı. Kamu? Sıqqı, mamu. Neçə? Səs durur. Çoluq təbə, sınav. Dayıbaq təbə, sınav. Deyim, o, sladqı. Yedinç dayıbıq tibəzdir bu, buxmamış tibə. Müharibə günlərində qəribə, sirli yuxu görən Elmar müəllim uzun müddət həmin yuxunun təsirindən çıxa bilmir. Həmin yuxu ilə qəlbinə bir narahatlıq gəlir və bu narahatlıq düz bir ay çəkir. 16-cı axşam mən işdən özüm tikintidə çalışıram, işdən gəldi. Uzunum televizlə baxdım. Üzüsün yoldaşımda çay içirdi, yanımda oturmuşdu, başımdan da çay içirdi. Mən narahat etdim. Çay içdiyi yerdə boğulma gəldi buna, yoldaşıma. Faktorial olanlar deyirəm. Nəsə, bir təhər yoluna qoydum, gecə yatdım, yata bilmədim, səhər elədim. Yuxu gördüm, anama da danışmışam, hamı. Gördüm, anamdır, xalamdır, rəhmətdir. Dayanmışıq. Anlasın Allah'a. Bir qoyundu, üç çubala. Biri çubalayır, qalanı öldü. Ağrı. Durdum, bir başladım uşağı axtarmaq, bir ay axtardım. Hamımızdan öncə papam bilirdi. Papam belə gizlədir, amma hiss olunurdu yəni hərəkətlərindən, ünsiyyətindən ki, nəsə var, nəsə demək istəmir. Səfərin nənəsi Şəbnəm xanımın böyük qardaşı İkinci Dünya müharibəsində itkin düşüb. İtkin yolu gözləməyin nə demək olduğunu yaxşı bilən ailə illər sonra bu dərdi yenidən çəkir. DNT testinin nəticəsi açıqlanana qədər ailəni kiçik bir ümid hissi ayaqda saxlayır. Onsuz elə mən hələ
41. ilden ağlayıram. 41. Bu gözüm, bu gözüm seçmem seni. Bu ikinci oldu. Anam öyle Habil diye öldü yazılan. Ümit var idi. Çünkü onu da koyan komandir dedi, onlar gidebilmezler. O Nazimliği de bir işe götürmüştü. Onu da olabilmez, uşağla ileri verebilmez. Ne sabah var. Fakat sana biz de böyle çoğunluğu koşuldu. Böyle bir ay aktardım ama mümkün olmadı. Geceydir. Geceydir. Yine şükürcü taktım. Səfərin son səfərə böyüdüyü Buzovna qəsəbəsində yola salırlar. Onun son mənzili də elə qəsəbədəki Şəhidlər Xiyabanı olur. Bugün ailəsinin ən çox baş çəkdiyi ünvan olan məzarlıq. Mən onu da bilmirəm, onunla nəfəs alıram. Hər gün ona Fatihə surəsini oxuyuram. O yaşayır, o əşya deyir ki, yuxa çıxsın. Onun ruhu da bu an, mən hiss edirəm ki, mənləndir. Çox şirin balaydı. Atalar düz deyib, bala baldan şirin olur. Mən indi anladım, başa düşdüm. Mən anamı itirdim, atamı itirdim. Elə bilirdim, insanı udarudum. Mən övlad itirəndə, bildim mama ilə papağın gedməyə yanında. Bunun yanında toya gidəsiymiş. Bu çox sözlə mümkün eləməyən qədər bir ağrıdır anı üçün. Elə söz Azərbaycan dilində tapmıram ki, mən sizə deyim. Qismət yazılıbsa, mən belə düşünürəm. Seçdi, apardı qurbanlıq. Bütün şəhidlər eyni evlatlar idi. Bugün ailənin təsəllisi övladlarının işğaldan azad olunan torpaqlar uğrunda canından keçməsidir. Bir də əlbəttə ki, 9-cu sinif şagirdi olan qızları Nərgiz. Səfərin xatirələri ilə ayaqda qalmağa çalışan bu ailə, cəmiyyətin də bu məsələdə onlara dayaq olduğunu xüsusi qeyd edir.